Bu arada Bakıda Kaspiyan Agro 2019 sergisi işe başlayıp. Bugün Bakı Expo Mərkəzində 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisi işə başlayıb. Sərgi dünyanın 32 ölkəsini təmsil edən 440 şirkəti, eləcə də 11 milli və regional qrupu bir araya gətirib. Ötən illə müqayisədə sərginin ekspozisiya sahəsi 20% artıb. Eksponentlərin 70%-ni xarici şirkətlər təşkil edir. Sərgidə Azərbaycan, Belarus, Rusiya, Türkiyə, Ukrayna və bir sıra digər ölkələr təmsil edən iştirakçılar ilə distributor və istehsalçılar arasında görüşlər keçiriləcək. Sərgidə mehmanxana, restoran və supermarketlər üçün keyfiyyətli soyuducu avadanlıqlar, mətbəx avadanlıqları, hava təmizləyici sistemlər, mebellər, qablar, turizm üçün və qənnadə avadanlıqları nümayiş olunur. Sözü gedən tədbir çərçivəsində 25-ci yubiley Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgisi, Xəzər Beynəlxalq Qablaşdırma, Tara, Etiket və Poliqrafiya sərgisi və 13-cü Qafqaz Beynəlxalq Mehmanxana, restoran və supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgisi də təşkil olunacaq. Məlumat üçün bildirək ki, sərgi may ayının 17-sinə kimi davam edəcək.